Hazırda Füzuli rayonunun Dövlət Yarlı kəndindəyik. Bu kənd özünün mişardaşı yataqları ilə zəngindir. Ümumiyyətlə, Füzulidə 6 faydalı qazıntı yatağı var. Onlardan biri də məhz mişardaşı yatağıdır. Təəssüflər olsun ki, 27 illik işğal dövründə ermənilər bu yataqları da varvarcasına istismar ediblər. Hazırda yanımda geoloq Şahin Ataşov var. Mişardaşı yatağı barədə daha ətraflı məlumatı ondan alacaq. Şahin müəllim, bu mişardaşı yatağı barədə bizə məlumat verin və 27 illik işğal dövründə bu yatağın vəziyyəti necə olub? Deməli, bildiyiniz kimi Füzuli rayon ərazisində sizin də qeyd etdiyiniz kimi 6 faydalı qazıntı yatağımız var ki, onlardan ikisi mişardaşı yatağıdır. Bu hal-hazırda dayandığımız ərazi Dövlət Yarlı mişardaşı yatağı və bunun digər hissəsi olan yüksəklikdə onu da ehtiyatı hesablanır və birlikdə ehtiyatı 15 milyon kub təşkil edir. Deməli, 27 ildən əvvəl, yəni işğala qədərki dövrdə bu ərazilərdə istismar işləri aparılmayıb. Lakin digər yüksəklikdə və bu ərazidə 27 il ərzində işğal dövründə, yəni geniş istismar işləri aparılıb, hazırda gördüyünüz kimi ümumi faydalı qazıntının əsas hissəsi istismar olunubdur. İndi bunun hansı miqdarda ziyanın dəyməsi isə gələcəkdə aparılan işlərdən sonra müəyyənləşdiriləcək. Təşəkkür edirəm Şahin müəllim. Qeyd edək ki, biz Füzuli rayonunun Dövlət Yarlı kəndindəyik və bu kənd özünün mişardaşı yataqları ilə zəngindir. Hazırda isə biz mişardaşı yatağındayıq və burada 27 illik işğal dövründə ermənilərin bu yatağı istismar etməsindən danışırdıq. Görüşənədək.